Dövlətimizin başçısı ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin müxtəlif istiqamətlərdə, o cümlədən hərbi sahədə uğurla inkişaf etdiyini bildirdi. Prezident İlham Əliyev Ermənistanın Azərbaycanı təcavüzü dövründə Pakistan hökumətinin və xalqının ölkəmizə göstərdiyi davamlı dəstəyi yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Pakistanın Ermənistanın təcavüzünə görə bu ölkə ilə diplomatik əlaqələr qurmaması Azərbaycanı göstərilən qardaşlıq münasibətinin nümayişi kimi dəyərləndirdi. Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsi dövründə də Pakistanın Azərbaycana göstərdiyi siyasi dəstəyə görə minnətdarlığını ifadə etdi. Dövlətimizin başçısı torpaqlarımızın işğaldan azad olunması kimi tarixi missiyanı başa çatdırdığımızı, suverenliyimizin tam bərpa olunduğunu, işğaldan azad edilmiş ərazilərimizdə geniş miqyaslı yenidənqurma işlərinə başlanıldığını məmnunluqla qeyd etdi. Prezident İlham Əliyev Azərbaycanla Pakistan arasında hərbi sənaye sahəsində uğurlu əməkdaşlıq olduğunu deyərək ölkələrimizin birgə hərbi təlim keçirməsinin önəminə toxundu. Dövlətimizin başçısı Yenə xarx səviyyədə ölkələrimizin suverenliyi və ərazi bütövlüyü məsələsinə toxunaraq Azərbaycanın qardaş Pakistanı Cəmmü və Kəşmir məsələsində hər zaman dəstəklədiyini bir daha qeyd etdi. Prezident İlham Əliyev Asim Munirin səfərinin əməkdaşlığımızın möhkəmlənməsi işinə xidmət edəcəyinə əminliyini bildirdi. Asim Munir 2-ci Qarabağ müharibəsində əldə olunan qələbə və bu ilin sentyabrında həyata keçirilən anti-terror tədbirlərində Azərbaycanın qazandığı uğurlar münasibətilə təbriklərini çatdırdı, bunun Pakistanda böyük sevinclə qarşılandığını qeyd etdi. Qonaq Pakistanın Azərbaycan xalqı ilə qardaşlıq əlaqələri nümayiş etdirərək Ermənistanı bu günə kimi tanımadığını bir daha vurğuladı. Asim Munir Cəmmü və Kəşmir məsələsində ölkəmizin dəstəyinə görə minnətdarlığını bildirdi.